deyirəmsə aç. Sən kimsin? Sən kimsin məni içəri buraxmırsan? Heç kim səni qoruya bilməz. Bax, bir gün əlimdə qalacaqsan, bilirsən. Sən kimsin məni... Elə bu saat şələşüləni yıx, hara gedirsən get. Heç kim səni zorla saxlamır burada. Sən mənlə bərabər pul qazanmısan? Sən heç kimsən. Qayıtacaqsan atın xarabası. Sənə 100 dəfə dedim ki, evdə oturacaqsan. Beynimi çöndərmə məni. Sən özün nə hesab edirsən ki, çölə çıxırsan məndən xəbərsiz? Yox, bir özünə nəsə eləyəcəymiş. Nə edirsən elə? Alo? Qadın dəstək xətti. Buyurun. Mən psixoloqam. Sizi dinləməyə hazıram. Təhlükəsizliyi təmin eləmək üçün sığınacağa yönləndirə bilərik. Hüquqi məsləhətlərlə bağlı vəkil yardım edəcək. İşsizliklə bağlı məsələni müvafiq quruma yönləndirəcəyik. Bölüşdüyünüz məlumatların məxfiliyi qorunacaq. Qadın dəstək xətti. Çətin fiziki, psixoloji və sosial durumda olan, şiddətlə üzləşən qadınlara hər tərəfli dəstək vermək üçün yaradılıb. 24 saat xidmət göstərən 116-111 qısa nömrəsi ilə müraciət etmək olar. Dəstəyimiz qaranlığa işıqdır.